Bakıda 15 yaşlı qız ana olub. Oxuazın əldə etdiyi məlumata görə doğum paytaxtın Nərmanov rayonunda yerləşən özəl klinikaların birində qeydə alınıb. Qazax rayon sakini 2006-cı il təvəllüdlü S.T. oğlan uşağı dünyaya gətirib. Fakt üzrə hüquq mühafizə orqanları əməkdaşları araşdırma aparır. Qeyd edək ki, Azərbaycan Respublikasında nikah yaşı 18 yaş müəyyən olunub. Üzürlü səbəblər olduqda nikaha daxil olmaq istəyən və nikah yaşına çatmamış şəxslərin yaşadıkları ərazinin müvafiq icra hakimiyyəti orqanı onların xahişi ilə nikah yaşının bir ildən çox olmayaraq azaldılmasına icazə verə bilər.